Kaldır ellerini. Kaldır. Kaldır. Gel. Terpenme. Gel. Çök. Çök. Tez ol. Uzan yere. Kanun cinayetini ifşa eyleyen Tahir idi. Geç başına. Bırak. Dayan. Bırak. Farah. Farah buraya gel. Artık bilmirəm kime itibar eləyebilirim. Yani reisten de şüphelenirsen. Bu polisin elinden düşmüştü. Temizliğini de takmışım. Ağ kuzu, kara kuzu. Kömək istemek günahdır. O vicdansız bize ne kömək eləyə bilər? Hə? Ne kömək eləyə bilər? O kimsəsizlər mənim balalarımdır. Sənin muzlu əskərlərin kimi canlarını pola satmalılar. Quldurlara bu qədər yaxın olmağın bir əvəzi var. Sən istəsən də var, istəməsən də. Tərpənmə, aşağı düş, başından düş. Adım Farah. Hər şənbə saat 20:30-da ARB-də.